Pifagor teoremi barəsində. Ümumən belə qəbul olunmuşdur ki, teoremin müəllifi Yunan filosofu Pifagordur. Pifagor teoremi Evklid həndəsəsinin əsas teoremlərindən biridir. Bu teorem düzbucaqlı üçbucağın tərəfləri arasında əlaqəni ifadə edir. Düzbucaqlı üçbucaq bucaqlarından biri 90 dərəcə bərabər olan üçbucağa deyilir. Bu üçbucaqda düzbucağın qarşısında dayanan tərəfə hipotenuz deyilir. Başqa sözlə, düzbucağın yaranmasında iştirak etməyən tərəf də deyə bilərik. Katetlər isə bu üçbucaqda düzbucağı yaradan tərəfə deyilir. Pifagor teoremi belədir. Düzbucaqlı üçbucaqda katetlərin kvadratının cəmi hipotenuzun kvadratına bərabərdir. Yəni katetləri A və B, hipotenuzu C olan düzbucaqlı üçbucaq üçün A kvadratı, üstəgəl B kvadratı, bərabər C kvadratı ifadəsi doğrudur. Daha sadə dildə desək, A vuraq A və B vuraq B-ni cəmləsək, bu C vuraq C-yə bərabər olacaqdır. Hələ eramızdan əvvəl müxtəlif sivilizasiyalarda bu barədə məlumat var idi. Düzbucaqlı üçbucaqda hipotenuzun bu formada tapılması barəsində Hammurapinin hökmdarlığı dövrünə aid yazılarda belə rast gəlmək olur. Gəlin teoremin həndəsi yolla ispatının bir formasına baxaq. Katetləri 3-ə və 4-ə, hipotenuzu isə 5-ə bərabər olan düzbucaqlı üçbucaq götürək. Qeyd edək ki, bu cür ədədlər üçlüyünə Pifagor ədədlər deyilir. Çünki düzbucaqlı üçbucağın tərəflərinin ölçü vahidləri santimetr, metr, kilometr olsa belə, bu rəqəmlər arasındakı asılılıq dəyişməyəcək. Əvvəlcə 3-ə bərabər kateti götürək və kvadrata yüksəldək. 3 vuraq 3 bərabərdir 9. Bunun həndəsi formasını isə tərəfi 3-ə bərabər olan kvadrat kimi götürmək olur. Bu kvadratın özünü də 9 bərabər kvadratla göstərək. Beləliklə, qırmızı sahə teoremdə A tərəfini ifadə edir. Eynisini 4-ə bərabər katet üçün də edək. Belə ki, ədədi kvadrata yüksəldək və həndəsi olaraq 16 kiçik 4 bucaqlıdan ibarət kvadrat kimi göstərək. Göy rəngli sahə də 3 bucaqda B tərəfini ifadə edəcək. Nəhayət gəlin hipotenuza da nəzər salaq. Onun uzunluğu 5-ə bərabərdir. 5 ədədini kvadrata yüksəltsək, 25 cavabını alacaq. C tərəfini də 25 kiçik 4 bucaqlıdan ibarət kvadrat kimi göstərək. Bu, düzbucaqlı üçbucaq üçün Pifagor teoreminin riyazi tərəfi ilə həndəsi tərəfi arasında əlaqə yaratdıqdan sonra gəlin teoremin doğruluğunu yoxlayaq. Riyazi olaraq bu üçbucaq üçün 9 üstəgələk 16 bərabər 25 olacaqdır. Və bizim əldə etdiyimiz kvadratları müqayisə etsək görə bilərik ki, katetlər vasitəsilə yaranan kvadratların sahələri birlikdə hipotenuz vasitəsilə yaranan kvadratın sahəsinə bərabərdir. Həndəsi üçün Pifagor teoreminin vacibliyindən dolayı onun çoxlu sayda ispatı yolları mövcuddur. Buna görə Pifagor teoremi hətta Guinness-in rekordları kitabına da düşüb. Hal-hazırda teoremin 400-ə yaxın ispatı forması məlumdur. Amma onu da qeyd etmək lazımdır ki, nə qədər təəccüblü səslənsə də, Pifagorun özünün bu teoremi hansı yolla ispat etdiyi dəqiq məlum deyil. Sadəcə belə bir maraqlı əfsanə mövcuddur. Teoremin ispatını bitirdikdən sonra güya Pifagor sevincindən 100 öküz qurban kəsmişdir. Zarafatla deyilir ki, öküzlər o vaxtdan yenilikləri xoşlamırlar. Dostlar, daha maraqlı məlumatlar üçün YouTube kanalımızı izləməyi, həmçinin videolarımızı bəyənməyi unutmayın. Görüşənədək.